Hazırda baş verən o etirazçıların tərkibinə baxsaq, onların siyasi nöqtəyi nəzərdən hara bağlı olduqlarını görsək, bağlı olduqları yerin hara bağlılığını görsək, Rusiya faktoru daha çox öndədir. Hətta kilsə və din və siyasi rəhbərlik, siyasi müxalifətin rəhbərliyi bir mərkəzin idarə olunması kimi bir şübhələr artıq mövcuddur. Yəni, artıq Ermənistan kilsəsinin belə Moskvadan sifarişlər aldığı ilə bağlı faktlar ortadadır. Ona görə də bu günləri Rusiyadan təlimatlandırılan Ermənistan müxalifəti təbii ki, Rusiyadakı qüvvələrin sifarişlərini həyata keçirdir. Yəni, Rusiya üçün prinsip etibarilə də Tavuş bölgəsində 4 kəndimizin qaytarılmasının elə bir ciddi əhəmiyyəti olmamalıdır. Amma bu prosesdə Rusiyanın vasitəçiliyi olmadan bu 4 kəndin qaytarılması danışıqlarında iştirak etməyibsə, eyni zamanda bu 4 kəndin qaytarılması artıq delimitasiya və demarkasiyanın Qazaxdan başlanmasına və artıq 36 ya 38-ə qədər sərhəd dirəklərinin bastırılması, yəni problemsiz bastırılması gedirsə, bu deməkdir ki, gələcəkdə bu normal şəkildə vasitəçiləsiz davam edəcək. O zaman indiyə qədər hər zaman öz vasitəçini irəli atmış bir neçə dövlətlər var ki, uzun müddətdə bu işlə məşğul olan Rusiya idi, sonrakı etapda Fransa idi, hətta İran da artıq vaxtlar məsələ ilə bağlı öz fikirlərini deməyə başlayıb. Bunların içindən Rusiya çox narahatdır hazırdır. Bu məsələlərə əsas rəhbərlik edən qüvvənin Köçəryan və ona yaxın Ermənistanın keçmiş prezidenti Köçəryan və ona yaxın qüvvələrin olmasını əsas gətirərək, eyni zamanda Serj Sarkisyanın artıq əhalini etimadsızlığa çağırması və etirazlar aksiyalarına qoşulması çağırışları varsa, bunların hər ikisi Rusiyaya yaxın olan siyasi figurlardır. O səbəbdən də təbii ki, bunları oturub bir tərəziyə qoyanda hazırdakı bu etirazların daha çox qərbdən yox, şimal qonşumuzdan, yəni Rusiyadan gəldiyi görünür. Onu da yenə deyirəm, bir səbəbi var. Səbəbin hamısı ondan ibarətdir ki, hazırda Rusiya regiondan, xüsusilə Ermənistan heç bir çıxmaq istəmir və Paşinyanın sülh müqaviləsini bağlandıqdan sonra daha da möhkəmlənəcəyini öz ölkə daxilində ehtimal eləyir və ondan sonra hakimiyyətin dəyişdirə biləcəyi ehtimalları bunun üçün sıfıra enir və sonraki etapda Paşinyan getsə belə, Paşinyan kimi digər bir qərb yönlü birinin hakimiyyətə gəlişindən sonra ümumiyyətlə Rusiyanın Ermənistan ərazisindən bir dəfəli çıxmasından qorxur. O səbəbdən də bunları önləmək üçün hazırda əlinə düşən bu variantdan 4 kəndin, Azərbaycan öz kəndlərinin söhbət anklavdan gedib, onu belə həmin Ermənistan içindən etirazlar qaldırmaqla Paşinyan əleyhinə kütləvi tədbirlər etməyə can atırlar. Yəni, təbii ki, burada öz adı olmasa belə, amma bilir Köçəryan haranın sifarişini yerinə yetirir, Sarkisyan haranın sifarişini yerinə yetirir, kilsə haranın sifarişini yerinə yetirir, bunu bilir.